Məstaraməsəlm Allah. Əmbil insiqva olmawza çağırıram. Nəzə bilirsiz ki bu yaxınlarda bir hadisə oldu. Bu Güyəki İsa əleyhissəlamın doğulan günü idi. Və təbii ki munu xristianlar, xaçpərəstlər o günü bayram elirlər. Xaçpərəstlər və onlara bu bayramına şərik olan Müslümanlar. Vağalar bilirlər ki, yıbçmağın günüdür. Lakin bilmirlər ki, bu hansı dinin bir adətidir. Bayram adına ictimarın nəticəsində bunu eləyirik. Və məlum oldu ki, hətcinin hətta ə, bu yeni il söhbəti nəinki İsa əleyhissalam, hətta Xristianlıqla bağlı deyil. Bunun küfləri gedir, hətta bütpərə istiyə. Və bu hadisə bizi ümumiyyətlə İsa əleyhissələmi yadımıza salır. Alhamdulillah bismillahi səlməllah. İsa əleyhissələmə iman gətirmişik ki, o peyğəmbərdir. Və istəyirəm bu gün toxunaq İsa əleyhissalam barədə. Yəni biz İsa əleyhissalam barədə əqidəmiz nədir? Və müəyyətlə peyğəmbərlərə iman gətirmək imanın ərkanlarından biridir. Yəni əsaslarından biridir. Çünki iman Allah'a peyğəmbərlərinə, kitablarına, mələklərinə, axirət gününə və qədərinin xeyrinə və şərininə Allahdan olmağına iman gətirməkdir. Iman budur. Və peyğəmbərlərə iman odur ki, mənası odur ki, bütün peyğəmbərlərə iman gətirməkdir. Biz bütün peyğəmbərləri qəbul edirik. Məhəmməd sallallahu əleyhi və səlləm axırıncıdır, ondan qabaqkiləri həmçinin. Bu bizim imanımızın əsaslarından biridir. Və İsa da, alayhissalam daxildir bu peyğəmbərlərin içində olan peyğəmbərlərdən birinə. Həmçinin əqidəmiz budur ki, Allah subhan təala İsa alayhissalamı ən uca peyğəmbərlərdən biri edib. Ulul əzm deyilir. Və biz bilirik ki, o ulu azim peyğəmbərlər beşdir. Bizə məlum olan onlardan da biri İsa aleyhissalam. Və həmçinin qardaşlar, biz görürük ki, peyğəmbərimiz ümumiyyətlə, həm peyğəmbərimiz, həm Qurani-Kərim nəinki İsa aleyhissalamı müdafiə eləyib. Həmçinin onun anasını da müdafiə eləyib. Və nəqd ayələr var bu barədə. Hətta anası barədə. Arıcə yer ayrılıb anası barədə. Ki anası təmizdir, sadiqdir. Və hətta Quran-ı Kərimdə Allah Subhanahu Taala Quran-ı Kərimdə Allah Subhanahu Taala və Peyğəmbər sallallahu əleyhi və səlləm bir dənə surəni məs anasının adı ilə bağlıdır. Məryəm surəsi. Və bu da onu görürsük ki, görsənir ki, İslam Quran adilliyindən hətta o dərəcədə, yəni müdafiəli insanları, haksızlığı. Və haksızlıq da təbii ki var idi. İttiham olunmuşdu Məryəm alayhissalam alayhissalam. Quran-ı Kərimdə ayələrdə bildirir ki, bəs o təmizdir, o yalandan demir. Və həmişə qardaşlar, fikir versək onun, onu barədə ümumiyyətlə Məryəm alayhissalam barədə təxminən 83 aya 83 aya Al-i Imran surəsində məs bu mövzudadır ki, təmizdir və ummu sıddıqa necə isədır və həmişəndir ki, anası da təmizdir. Necə himayədə surəsi 75-ci ayədə. Və ona görə Ali bin Nabi Talib radiyallahu deyir ki, Umar ibn Xattabın qayınatası deyir ki, peyğəmbər sallallahu əleyhi və səndir ki, ən xeyirli qadınlardan danışanda dedi biri Məryəm binti İmrandır, İmranın qızı Məryəm, o birisi isə Hədicə. Bint Huveyd, Xuvaylid. Huveydin qızı Xadice. Buxari, Müslim və Atirib. Nəzibis deyir ki, İslam nəinki İsanı, hətta anasını da münafi edib. Həm şey əqidəmiz budur ki, şəqerdəşlər İsa əleyhissalamın doğuluşu möcüzələrdən biridir. Çünki biz bilirik ki, o atasız olub. Allah Subhanahu taala necə istir yaradır. Allah Subhanahu taala heçnədən yaradıb adəmi Sonra kişidən yaradıb insan, həvani kişidən. Və sonra qadından kişisiz yaradıb insanı və sonra ümumən qadından kişidən. Allah Subhanahu taala bunu da göstərir ki, Allah hər şey qadirdir və nə istəyir eləyir və hər şeyi yarada bilər. Və hər cür yarada bilər. Və ona görə <coughs> və Ona görə qardaşlar, ə, ə, Əqidəmiz budur ki, İsa əleyhissalam barədə ki, o atasız dünyaya gəlib Allah Subhanahu Taala kəlməsi ilə o, təbii ki, o ol kəlməsi özü deyil. O ol kəlmə ilə oldu. Necə İmam Əhməd Rəhiməhullah buyurur ki, bəs İmam Əhməd ol deyil, o ol kəlməsi ilə oldu. Aydınlıq qardaşlar. Və ona görə əqidəmiz də budur ki, elhamdülillah o Allah Subhanahu Taala Hal-i libone atasız, anasına, ona görə anasına nisbət edilir İsa əleyhissalam. İsa İbni Mariam. Mariamın oğlu, Məryamın oğlu İsa. Həmçinin qardaşlar, əqidəmiz budur ki, İsa əleyhissalam barədə əqidəmiz budur ki, Allah Subhanahu taala İsa əleyhissalamı göndərib, o peyğəmbərdir, həmçinin Allahın, Həmçin, Allahın quludur. Həmçinin Allahın quludur. Allah'ın qulu və peyğəmbəridir. Bəli, çünki bu qeyd olunur ki, o ilah deyil. Hətta Məhəmməd sallallahu əleyhi və səlləm özü barədə deyəndə deyirdi ki, mən Allahın qulu və sonra rəsulaham. Allah tərəfindən göndərilmiş rəsulam. Nə üçün? İfrat və təfriti qabağın almaq üçün, qapını bağlamaq üçün. Yəni Allahın qulu, yəni mən Allahın oğlu deyiləm, Allah deyiləm və s. Və həmçinin də peyğəmbərim, göndərilmiş məndən qabaq peyğəmbərlər kimi. Və İsa əleyhissalam da həmsinə. Allahın rəsuludur, Allahın quludur. Və Rəsulullahdır. Və İsa əleyhissalam heç vaxt heç yerdə deməyib ki, mən Allahın oğluyam. Və ya Allaham heç şanda. Ona görə ə, İsa əleyhissalam həmsinə bu möcüzələrinə xüsusiyyətlərindən də biri odur ki, o uşaqkən, körpəyikən danışdırmışdı Allah təala onu. Allah təala onu danışdırmışdı. Allah subhan təala danışdıranda dedi ki, "Qalə inni Abdullah" atani alkitabe ve lem yecalanani nabiye. Qal inna Abdullah dedi ki mən Allahın kuluyam atani el kitab mənə kitab verilir ve jalanani nabiye və mən peyğəmbər etdilər. Meryem surəsi 30-cu aya. Hətta incilləri də götürsək 4 dənə düzdür çox idi sonra dilə ayıb idi biraz azaldaq 4-də salıblar indi. Orda da açıq-aydın bir şey yoxdur amma açıq adinlər var. E, təxminən 70-dən çox, o 4 dənə incil götürsək 70-dən çox yerdə orada İsa əleyhissalam özü deyir ki, mən insanam, insan oğluyam. Allah oğlu deyiləm. Yəni insan oğluyam. Hətta incillərdə baxmayaraq, əqidəmiz budur ki, təhrif olunub. Lakin buna baxmayaraq 70-dən çox orada cümlə var ki, orada keçir ki, İsa əleyhissalam özü deyir ki, mən bəs Allahın oğluyam, mən insanam. Hansə akademis buduşu qardaşlar İsa əleyhissalamı öldürməyibl indi deyəcəm və çarmağı da çəkmişiblər ona oxşuyanı çəkdilər çarmağa ona oxşuyanı yəni onu öldürməyibl və Allah yanındadır necə də orada bilmirik bu bizim üçün qeybdir və qeyb məsələlərdə biz girmirik çox nə gəlib onu təsdiqləyirik nə gəlib onu təsdiqləyirik Allah subhan təala onu bir vaxta can saxlayıb orada Və inşallah vaxtı gələndə göndərəcək təzədən. Hətta bu dünyaya gəlsin və bu dünyada ölsün. Bu dünyada öləcək. Hələm, lakin Allah Taala onu bir imtahan üçün qaldırıb özünə tərəf. Və deməli onu öldürməyiblər. Əqidəmiz budur. Və həmçinin də çalmağı çəkməyiblər. Və həmçinin əqidəmiz budur ki, onun barədə qardaş da o, qiyamətin əlamətlərindən biridir. İsa əleyhissalam qiyamətin əlamətlərindən biridir və Dəməşqin, Dəməşq. İnşallah indi çub Suriya Allah Subhanahu ta'ala odurdaşı müsəlmanlara kömək olsun. İnşallah təzliklə azad etsin olanı e, o əzabdan. E, Dəməşqdə şərq tərəfində, Dəməşqin şərqi tərəfində bir məsciddir ağ minarəli. Məs onun yanında nazil olacaq İsa (s.ə.s) iki mələğin qanadından tutaraq nazil olacaq yerə. Elə gəlir hədisdə Deməli, nəzolacəc. Deməli ölməyib, hələm sağdır. Allah Taala onu saxlayıb bir müddətəcə və nazil edəcək. İnşallah və bu da qiyamətin əlamətlərindəndir. Yəni qiyamətin əlamətləri var. Hələ qiyamət gəlməmiş. Onlardan da biri İsanın gəlişidir. Və həmçinin əqidəmiz budur ki, o gələndə inşallah, o gələndə o İslamı dəvət eləyəcək. O İslamı dəvət eləyəcək. Ona görə Allah Subhanahu buyurur ki, və emmin əhlil kitabi illa la yu'minan bihi qabla mauti al-aya yani nisa suresi 159-ci aya yani ele kitab ehli yoxdur ki o onu ölümündən qabaq iman gətirməsin yani deməli hələ ölməyib deməli bu ayə təlildir ki nisa 159 isə hələ ölməyib ona görə o ayə çidik ona görə Allah təala deyir ki onu öldürmədilər və bu ayədə də təlildir ki isə ölməyib hələ gələcək Və gələndə də gəlişin nə olacaq? Əhl-i kitabə ciziyə qoyulacaq. Ciziyə yəni vergi qoyulacaq ki, müəyyən qədər verəcəksiniz pul. Bu onu göstərir ki, ancaq İslamı qəbul edir. Yəni kim İslamı qəbul etsə ondan götürülmür. Qəbul etməyən ciziyə qoyulacaq və həmçinin xaçları sındıracaq. Hansı ki, o xaçları elə etiqad etmişlər Xristianlar ki, ə, bəs onu görək əzab çəkiblər və donuzları öldürəcək. Donuzları öldürəcək. Donuz da Allah Tala yardıb imtahançı o. və İsa əleyhissəlamın gəlişində. Və lakin ən böyük və adilli ilə hökm verəcək təbi. Və ən böyük əməllərindən və əsas əməllərindən qardaşlar, əsas əməllərinə əqidəmiz budur ki, biz etiqad edirik ki, o gələcək məs dəccalı öldürmək üçün. Yəni əsas onun gəlişi, yəni bununla bağlıdır. <coughs> dəccalı öldürmək üçün və dəccalla Geləndən sonra isə gələcək. İsa Dəccal gəlməmiş, gəlməyəcək. <coughs> Çünki gəlişi məs <məhz> buna görədir. <coughs> və həmçinin gələndə də gələndə də həcciliyi, umrəliyi, umrə və ya həcc və ya ikisinin də bir yerdə necə buxar mustimdə gəlir. Və həmçinin 7 il yaşayacaq gəlişindən sonra. 7 il yaşayacaq necə? Deməli müslimdə, səl müslimdə səhadistə gəlir ki, İsa əleyhissalam qaləndən sonra 7 il yaşayacaq. Lakin bir hadis var İmam Əhməddə, o da səhihdir. Orda gəlir ki, bəs 40 il. 40 il qalacaq. Yəni 40 yaşında öləcək. 40 yaşında. Ona görə bu hadisin siddiyyət yoxdur, elhamdülillah. Çünki nə üçün? 33 yaşında Allah təala onu götürüb özünə. 33 yaşında. Və sonra gələndən də sonra o yaş davam edəcək. 7 ildə yaşlıq olacaq nə? 40. Və salam. Ona görə hədislərdə arasında inşallah ziddiyat yoxdur. Ümiyyətlə ziddiyat yoxdur İslamda, elhamdülillah. Çünki ziddiyat batilliyə dälildir. Amma elhamdullah İslamda Qurani-Kərimdə həmçinin hədislərdə ziddiyat yoxdur. Və bu bəzi, yəni bizim İsa barədə olan mövqeyimizdir. Və biz iman gətirəyalı həm də peyğəmbərdir. Quldur həmçinin. Allah kuly. Və həmin onun anası da təmizdir. Allah Subhanahu də iki nə qadını iki dənə qadın barədə səmadan deyir ki, təmizdir. Onların biri Məryəmdir, biri də Möminlərin anası Ayşə rəziyallahu anha. Möminlərin anası bunlar yox. Möminlərin anası Ayşə rəziyallahu anha, çünki gəlib ki, e, bəs təmizdir, elhamdülillah. Həncinin ə, ə İsa barədə olan bəzi görürsən ki, şüfələr verirlər ki, deyirlər ki, bəs Allah təala Quranda deyir ki, bəs mən onu öldürdüm və qaldırdım. Deməli İsa ölüb. Düzdür, ərəb dilində Quran-ı Kərimdə gəlib ki, öldürdüm, qaldırdım. Amma öldürmək orada, yəni yatıştırdım. Çünki ümumiyyətlə siz sözü də görürsünüz ki, bu əməliyyat ki var ki, göyə qalxma, hasad iş deyil. Hətta indi də görürsüz ki, kosmonavlar göyə qalxmaq üçün hələ bir damcı çox heç göyün 7-ci qatına yox, hələ 1-ci qatında hələ çatmamış hələm. Hələ 1-ci qatın ətrafındadılar hamısı. Dünyadan bir az aralıq. Aylarla onlar hazırlaşırlar. Aylarla onlar hazırlaşırlar. Həmçinin peyğəmbərlər də heç bir peyğəmbər yox hələ gedib o saat. Yox, o saat gedən olmayıb. Onu hazırlaşıdılar. Peyğəmbər sağ olsun, qalbi yuldu. 2 dəfə yuldu iki dəfə yolub. Çünki o ümiyyətlə əməliyyat, göyə qalxmaq əməliyyatı, asan da əməliyyat deyil. Asan düş deyil. Dünya həyatından fərqləri tamamilə orada. Ona görə Allah Taala onu yatıştırdı, qaldırdı özünə. Və lakin bəzi ayələrdə gəlib ki, öldürdü. Bu çaştırıb insanları bəzilərin. Ancaq ərəb dilində yuxuya da ölüm deyirlər. Çünki oxşuyur ax ölümə. Hətta Quranda da yuxu ölüm adlandırılıb. Allah Subhanahu buyurur ki: "Və huvel-ladiy yatawaffakum bil-layl." Anam surəsi 60-cı aya. O sizi gecələr öldürür. Yəni yatdırır. Aynandır. Və bu qədər, yəni və sair olan məsələlərdir və bəzən görürsən şübhələr də gətirirlər ki, bəs siz deyirsiniz ki, Məhəmməd sallallahu alayhi və səlləm axırıncıdır. Paqız Muhammed sallallahu əleyhi və səlləm dünyasını dəyişməlidir. İsa gələcək, deməli hələm Muhammed sallallahu əleyhi və səlləm sonra da peyğəmbər var. Xeyr, artıq İsa gəlib Muhammed sallallahu əleyhi və səlləmə qabaq. Sadəcə İsa gələcək o işin qurtarmağa və dəvət edəcək Muhammedin dininə. Sallallahu əleyhi və səlləm dininə. Muhammed Əli sallallahu əleyhi və səlləm dininə və e, İsa əleyhissalam bu dünyada öləcək, dəfn olunacaq, cənazəsini qılacaq ilə müsəlmanlar. Və bu İsa barədə Yəni ağdamecdi, möküyümüzdür. Alhamdulillah təbişə qıssa Quran kəlidə yoxsa bu barədə özünüz də bilirsiniz ki, çox yerlərdə qeyd olunur. Baxmayaraq ən çox Quran Musa'dan danışsa, İsa'dan da az danışmayıb. Və bizə vacib olan nədir qardaşlar? İman gətirək. Necə Allah və Rəsulu deyib və şübhələrdən çekinək. Müxalif olan nə? Bu Quran sünnəyə müxalifdir. Hər şey barədə, peyğəmbərlər barədə, mələklər barədə, axirət barədə və s. onu gərək biz qoyaq qırağı iman gətirmək olmalı çünki kim müxalif bir şeyə iman gətirsə kəfir edir. O bu qədər. Ona görə əqidəmiz bax budur, əqidəm düzgün olmalı. Əqidə düzgün olmalı. Əqidə qardaşlar, bizim əqidə alhamdulillah əsasları güclü olmalı. Yəni əsas nədir? Quran sünnə. Müxaliflərdə yox. Müxaliflərdə əqidə ola bilər yoxudur əsası əfsanədir. Xayallardır, fəlsəfədir. Amma bizdə yox. Bizdə Quran əqidəmizin əsası Quran və sünnə. Aydın. Əqidə aydınlıq istəyir. Amma xəyal yuxu. Hamımız yuxu görə bilərik. Dünən deməli kanalların birində ə, bu pirlər reklama gedir, obyektlərin reklamları. Yəni şadlıq evlənzə, pillərin də, obyektlərin də reklamları gedir. Yəni biri orada danışır ki, belə məsələn yəni, bir dənə yəni, pir göstərib bu zonada deməli bu ayaq izi var. Hə, yəni sual çıxır ki, ortaya, də mən özüm də sual verdim ki, deyirlər Əli ibn Əbi Talib radiyallahu anhunun Umar ibn Khattabın qaynatasının ayaq izidir. Və məlumdur ki, Əli ibn Əbi Talib Azərbaycanı gəlməyib. Hec İrandan keçməyə qoymadılar havariclər. Ləənəhumullah. Necə? Əli ibn Əbi Talib rəziyallahu anh bu zonada olub. Bu zonaya gəlib. Təbii ki, göstərir orada eee kök kimsə 200 il bundan qabaq yuxuda görüb ki, belə deyib, gəlib görüb ki, İsvat qurtardı. Belə fərziyyəliyi ki, Əli ibn Əbi Talib də bilirdi ki, və onun sahiblərindən biri. Yəni qərib idi. Hətta o müxbir də buna yəni nəsbini göstərmək üçün sən dəm orada hələm Əli ibn Əbi Talibə Əbası da varmış, asılmış, göstərilə Əbadi bir atçılıqdı belə, bir atçılıq bu tərəfdən belə. Göy könədir. Əbası yadından çıxıb qalıb burada. Sonra müxbir dedi ki, ola bilər ki, bu cinonu göstərdilər seyirli xalat, o Ayravani Ayravani çandrika. Ola bilsin ki, Əli ibn Əbi Talib bu zonu helə gəlib. Qaydanda da xalat yaddan çıxıb belə qayıdım. Nağıl. Buna inanan var? Əgidebə. Onu görək qardaşlar. Nağıl inanmayın. Cəfəngiyat. Elhamdullah Allah Subhanahu taala bizə ağıl verib. Ayrabani o yalandır. O nağıldır. Belə göstərir özü də, kinonu da göstərir. Fırlandı gəldi. Ona inanavar? Allahu akbar. Bunu əqidədir. Ona görə qardaşlar əqidə yoxuya yox, mənə elə gəlir yox, fəlsəfə yox, və sair-vəsair, xəyallara yox, bağlamamaldı, əgida bağlanmalıdır. Gəlməlidir Qurandan bir də sünnədən, peyğəmbər sallallahu əleyhi və səlləm yolundan. Və din budur, İslam budur. Allah Subhanahu taala bizə şifailərdən etsin. Allah təala müsəlmanlara çömə olsun. Allah Subhanahu taala ölkəmiz üçün müsəlman öcünü xətərdən, beladan qorusun. الله سبحانه وتعالى اه, بز صابت هلا أقول هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب استغفروه إنه هو الغفور الرحيم. قال فبعزتك لا أجمعين إلا عبادك منهم المخلصين.